Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 5-də BMT-nin baş katibinin müavini Wu Hongbo-nun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. BMT-nin baş katibinin müavini Wu Hongbo baş katib Pan Ki-moonun salamlarını dövlətimizin başçısına çatdırdı. O, BMT ilə Azərbaycan arasında əməkdaşlığın yaxşı səviyyədə olduğunu vurğuladı. Wu Hongbo 2012-2013-cü illər ərzində Azərbaycanın BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçilməsi münasibətilə Prezident İlham Əliyevi təbrik etdi. Azərbaycan hökumətinin informasiya-kommunikasiya texnologiyalarının inkişafına xüsusi diqqət göstərdiyini vurğulayan Wu Hongbo və ölkəmizin bu sahədə regionun liderinə çevrilməsini yüksək qiymətləndirdi. O, 7-ci İnternet İdarəçilik Forumunun yüksək səviyyədə təşkil olunmasına görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Qonaq BMT-nin elektron hökumət layihələrində Azərbaycanın fəal iştirakının önəmini qeyd etdi. Prezident İlham Əliyev BMT-nin baş katibinin müavini Wu Hongbo-nun Bakıda təşkil olunan 7-ci İnternet İdarəçilik Forumunda iştirakının əhəmiyyətini qeyd etdi. Dövlətimizin başçısı Azərbaycanda informasiya-kommunikasiya texnologiyaları sektorunun prioritet sahələrdən biri olduğunu vurğuladı. Prezident İlham Əliyev baş katiblə Azərbaycan BMT Təhlükəsizlik Şurasına sədrlik etdiyi zaman Nyu-Yorkdakı son görüşünü məmnunluqla xatırladı. Müstəqilliyimizin 20-ci il dönümündə güclü beynəlxalq dəstəklə ölkəmizin BMT Təhlükəsizlik Şurasına üzv seçilməsinin önəmini vurğulayan dövlətimizin başçısı, Azərbaycanın 2013-cü ildə də sülhün, təhlükəsizliyin və dostluğun təşviqi işində fəal rol oynayacağına ümidvar olduğunu bildirdi. Prezident İlham Əliyev Azərbaycan ilə BMT arasında əməkdaşlığın bundan sonra da uğurla inkişaf edəcəyinə əminliyini ifadə etdi. Dövlətimizin başçısı Pan Ki-moonun salamlarına görə minnətdarlığını bildirdi, onun da salamlarını BMT-nin baş katibinə çatdırmağı xahiş etdi.